Ayrılmağın mənfi cəhətləri bugün özünü daha çox göstərməyə başlayıb. Ümumi işləri olanları az maraqlandırsa da, zəhmətlərinin bəhrəsini görmək istəyən qızlar bu cəhətdən çox narahatdılar. Düzdür, idarəçi əvvəlki kimi əsəbləşmir, lakin işlər də əvvəlki kimi yolunda getmir axı. Heyvanlara nəzarət edilmir, bitkilərə qulluq göstərilmir. İndi digər qızlar haqlı olaraq şikayət edirlər. Yəni Maya Mehdiyeva fermada işlərin yolunda getməsini istəyirsə, bölünməni ləğv edib birliyi yaratmalıdır. Əks təqdirdə bu şikayətlərin yerini mübahisələr əvəz edəcək. Yəni ancaq hələ biz. Çünki bax, göyü əkmişik göyərdi. Pomidoru əkmişik, badımcanı əkmişik. Yeri mən belləmişəm. Belləmək deyil, pomidorun yerini. Asaddır belləmək, ya da əkmək. Lap əvvəlki pomidor, parniki. Yox, o birisində. O şitirləri də mən əkmişəm. Yəni, o qızlar belləyir, qızlar əkir, qızlar da su. Parniki sulamır. Yəni, Maya, bax, pomidor əkmişik, göyü əkmişik, reyhan əkmişik, biber əkmişik, badımcan əkmişik. Həmcə, oğlanlar da əkmişik, demirəm ki, əkməyiblər. Balqabağ idi da o, balqabağ əkmişik, qarpız əkmişik, soğan əkmişik, qarğıdalı, semiçka, məsəl üçün, kartof. Bunlar hamısına baxmaq lazımdır, sulamaq lazımdır. Yemişlər, kələm. Kələmləri mən öncə görmədim, səhər-səhər, balaca-balaca qaldı. Çünki heyvanlar yiyir hamısını. Gör, bugün mən dünənki söhbətə yenə də qayıdıram, heyvanlara nəzarət olunmur, heyvanlar əkin sahəsinə girilir. Bugün Rəşaddaydı, hal-hazırda heyvanların hamısı da ərazidədir. Sən bugün heyvanlara Rəşada verilsən. Yaş Rəşada başa düşürəm ki, ustalığı bacarır, başqa işlər görür. İndi bu Rəşad işini versin hansısa bir oğlana. Həmin oğlan verib deyə Heyşinə demirəm, verməyib. Amma Heyşin xəmir mi yoğursun, nə bilim ocağa mı baxsın, oğlan otağımı silsin, yoxsa heyvana mı baxsın? Beləcə çıxır ki, qızlar, qızlarsız bu firmada, oğlanlar heç nə bacarmır. Amma özləri nəyə göstətmirlər, amma göçük biz oğlanlar dağı-dağıstır bu firmada. Açıqı biz nələr əkmişik, amma hələ neçinə xeyrini görə bilmirik. Çünki təzə əkməkdən əlavə heyvanlar həqiqətən piskinə salıbdır, nə qalıb normal? Həqiqətən nəzarət olunmalıdır. Çölə əkdiyimiz yemiş nə idi? Kələm, ucə demirəm, yekə-yekəyli, balaca-balaca. Pomidorları qırılır. Pomidor şitirləri. Kartuşka həmçinin qazları bilir. Rəşad dəkimə verdiyini, təhvil verdiyini bilmədi. İndi onu öyrənəsəyəm. Elşəndədir, Elşən xəmirmi yapsın, nə bilim, nə inəsəyəm, atı çapırdı bayaqlarım. İndi mən bildim ki, Elşəndədir. Mən dəyək bilmirəm Elşəndə, sadəcə Elşən atıb çapanda, heyvanları sulayanda mən elə başlayacağım. Aynədir Elşəndə. İşlərin bu qədər işlərin yarım qalma səbəbi nədir? Məsuliyyətsizlik. Nə olacaq? Məncə sizə belə deyim də, birinci nəyə vurgulamaq istəyirdin? Bildiyiniz kimi iki qız yoxdur. Biz o iki qızın işini görürük. Baba suvarlanmadır, qabdır, məsəl üçün, odur. Yəni mən nəyi demək istəyirəm? Mən özüm həqiqətən... Yəni, dözmürəm məndə ki, arası çirkli qalsın, ağırıysan, gəlib üstünə dirəşib demirəm ki, Səma, bil sənə nə var, bunu eləm. Həmçinin mələk. Mən də məcburam işləyim, Səma, baş qarışır sırf bu işə, başa düşürsən. Mən gedib gülmürəm ki, bu işini bitirir ya bitirmir. Bunun özündə olmalıdır da, bu işimi mən təmiz görüm. Mən də bilmirəm, yolların yarımçıq qalmağı, qaya daşlarının yerə düzülməsidir, nə bilim, bunların düzülməsidir. Bir gecədə buranı düzdülər, qutardılar, indi niyə düzdülər? Yəni, neyini yəkiz, nə işlədi? Qız otağı ilə ümmi zalın yol bərpası qutarıb, demək olar ki. Qalıb oğlan otağı, təndir, bir də giriş. Ümmi zalı ilə. Ümmi zalı ediblər. Bir dənə qabağı qalıb. Yəni, qalıb... Hərdən mən bir sənə düşünürəm, məncə yeməkləri, qidaları falan azdır Elə çox işləyə bilmirlər, nə bilim? Nə səbəb ola bilər oğlanlara? Bəlkə mi yorulublar artıq? Yox, amma iş işdir, dərbə bilim, aynən. Bici çağırsın, mən yedin vaqonu da işini də bacaram, daş daşamağı da bacaram. Keçər bu çəpərlə öyküsündə mən də kömək eləmişəm oğlanlara. Yedin önləri keramit boşaltmadı. Ha. Ayrılmağa qərar verən zaman heç kimdən məsləhət almayan Maya Mehdiyeva, indi çətin vəziyyətdən necə çıxmaq üçün onların fikirlərinə ehtiyac duyur. Ay, işləmə, deyirəm bir həftəlikdə belə eləyək. Mən deyirəm ki, bəlkə oturaq, bir yaxşı onlarla söhbət eləyək. İstəmirəm.
İclas elə də. Ya mən idarə etsən, yığ bir araya uşaqlar. İstəmirəm, ay nəyə. Niyə istəmirsən? Gəl, iclasda görəsən. Mən insandan bir dəfə dişindim savara. Yəni, nə diksin, altı var, yəni, hamısın xətri əzizdir, amma həqiqətən mənim qəlbim qırıldı savar. İstəmirəm də, məcbur edirsən, istəmirəm. Yəni, mənim qəlbim sınmıyor. Yox, Maya, bir sən niyə görə deyirəm? Yəni, idarəçisən də, hamını yığ bir yerə, iclas elə. Sən danışma, biz danışarım. Sən sadəcə cəmatı bir yerə ay qızlar, o oğlanlar, o siz. Həqiqətən maraqlanın, niyə belədir, nə elədir? İdarəçi deyəndə, Nərmin, idarəçi burada şey, qızıl korona qoymurlar, başa, mən də iştirakçıyım, mən də iştirakçıyım. Təbii ki, bir aydan sonra sən də mənim üçün olacaqsın. Mənim idarəçiliyim keçir, yatıram ya, üzgün əvvəllidir. Səhər sizlə qalxıram, axşam sizlə yatıram, işləyir, işləyir. Tayla sayəsində bir də yatmamışam. Yəni, eyni işləyir ki, valla, mən də görürəm. Yəni, istəyirəm ki, işsiz daha doğrusu dayana bilmirəm. İstəyirəm, işləyim, başım qarışdı. Amma qaldı ki, belə, yəni, istəmirəm də. Mən işdən başımı qatıram, öz fikirlərdir, işləyərlər, işləməzlər, nə biləm, cərmələri bu. Xeyr, sən yadva gəlir, hətta sən də demişdin Nərminlə ki, yəni qəlbim qırılsa falan filan, bir də o, yəni qəlb, ürək və bərk olunmayan bir şey. Yəni, bəli ilə hətta mənimlə dalaşma olanda. Sən də söhbət eləyəndə demişdin. Bəli ilə dalaşma. Bu hazırdır. Mən Vəli ilə dalaşanda dedim barışmayasın, düzdür, amma sonradan barışlıqdır, amma soyuqluq var. İndi həmçinin Fuatdır, Rəşaddır, Aşurdur, çünki mənim yaxşılığım keçib və hörməsizlik görmüşəm deyə dəfələrdir. Ona görə də istəmirəm konkret. İstəmirəm. Gəl, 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 gə